bir cazibə burulğanına düşüb əbədi dolanmaqdan, bir çınqı alışdı haçaqsa bir topa dumanlıqda. Vətəndə, qürbətdə, səfərdə, həmişə hər yerdə ışıq axtarır insan, ışıqdan doğulmuşu, ışıqdan. Qəlbindəki ışığın həcmi ilə ölçülür insanın əməli. Qəlbində ışığı çox olanın ocaq söndürə bilməz əli. Söndürmək istəsə də gəlməz əli. Svetdən prosvetitel, ziyadan ziyalı, nurdan münəvvər, aydınlıqdan aydın. Bu sözlərdə yanan ışıq apaydındır, apaydın. Respublika Radyosu'nun birinci programı ile verilişlerimize başlayalım. Şəriyyət ədüv canım ola, ürək sübut eləməz aldığı mətanətdən. Ricab-ı xövbə məkan vermərəm gər alimlər, min ildə vəz edələr dəhşəti qiyamətdən. Pələnglər tuta dövrüm, çəkinmərəm əsla, və ya ki vəd edələr dövləti cəhanı mənə, ki bir kəsə baş əyib iczimi bəyan eləyim, əyilmərəm nə ki yer, versələr səmanı mənə. Yanımda gər dura cəllad, əlində şəmşiri, ölüm gücü ilə mənə hökmədə olum təslim, əyilmərəm yenə haşa, ölüm nədir ki onun gücü ilə xalqa həqiranə eyliyim təzim, cəhanda yox elə bir qüvvə baş əyim ona mən. Fəqət nə güclü, zəif bir vücud var yahu, ki hazıram yıxılıb xaki payına hər gün, öpüm ayağını idz ilə. Kimdir o? Nədir o? Ana. Ana. O adın qarşısında bir qul tək, həmişə səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm, bəzmi istirahətdir. Əsey külək, bağırey bəhri biyaman ləpələn, atıl cəhana sən ey ıldırım, alış, parla, gürulda tağı səmavi, gürulda çatla dağıl, sön ey günəş, yağışın yağdır ey bulud, ağla. Bunlar mənə əsər eylərmi? Mütləqa yox, yox, fəqət ana, o müqəddəs adın qabağında, o pak bağrına bassın məni, desin lay lay, təbəssüm oynadaraq, titriyən dodağında. Bütün vücudum əsər, ruhum eyliyər pərvaz, uçar səmalərə o aləmi xəyalətdə, yatar, ölər bədənim, nitqidən düşər bir söz. Ana, ana, sənə mən rahibəm itaətdə. Thank you.
Aydın. 1930. yıl. Atası Çingiz Karadağlı. Anası Gülsüm Talıblı. Çingiz'in atası Həsənəli Ağa Xan Qaradağski özünə şair kimi Qaradağı təxəllüsünü götürmüşdü. Bakının dərdi var, Bakı xəstədir, könül intizarda, göz yol üstədir. Soyuq divarlarda güllə nişanı, didir, parçalayır insan insanı. Burada döngələrin yeri darısqal, oturmuş palanın üstündə hambal, dərin fikirlərə qərq olmuş yazıq, dincəlmək istəyir o da azacıq. Ara bir silərək alın tərini, açır həyatının qəm dəftərini, dərir xəyalının önünə bəzən, ətəkdən, divardan yapışıb gəzən günahsız bir körpə, düşkün bir qarı, gözləyir uzanan dilsiz yolları. Həyat çoxlarına bir intizardır, həyatın nə yaman günləri vardır. Əlində körpəni oynadır qarı, göstərir uzanan dilsiz yolları. Ağlama, can bala, qayıdar atan, rəhm edər bizə də bizi yaradan. Bizim də bolluca axşamız olar, qapımız, bağımız, bağçamız olar. Güllü don tikərəm, alıb giyərsən, sən də şirin-şirin qoğal yiyərsən. Oturmuş palanın üstündə hambal, baldan şirin gəlir ona bu xəyal, alır qəlyanını gülümsəyərək, yoxsulluq içində böyük bir ürək, döyünür, döyünür. Bu dəmdə birdən yazıq bir top kimi qalxıb yerindən, qıvrıla-qıvrıla dəyir daşlara, çaxnaşır aralı, qarışır ara. Nə olmuş, neymiş hambalın suçu? Buradan təsadüfən keçən bir qoçu sınamaq istəmiş öz nəğanını, yurtsuz bir insanın tökmüş qanını. ...1944. ildə gəmiçilik məktəbini bitirən və birinci dərəcəli matros rütbəsi alan Aydın gözlənilmədən teatr məktəbinə, aktorluq fakültəsinə daxil olmaq qərarına gəldi. Sənətdə atılan ilk addımlar həmişə kövrək olur, çox vaxtda uğursuz olur. Lakin iradə varsa, bu kövrəklik tez bir zamanda möhkəmlənir. O zaman Mirzə Fətəli Axundov adına teatr məktəbinin ikinci kursunda oxuyurdum. Onu da qeyd edim ki, bugün mən az çox nə müvəffəqiyyət qazanmışamsa, həmin məktəbdə oxuduğum vaxt bizə nitq mədəniyyətindən dərs deyən gözəl sənətkar, müəllim, aktyor Kazım Ziyyə minnətdarım. Qaldı ki, hansı bir sənət olursa olsun, əgər ona qəlbən bağlanmısansa, addımlarını möhkəmlətmək istəyirsənsə, gərgin işləməli, istedadın varsa buna arxayınlaşmamalı, daim onu cilalamalısan. Mən radioya 1946-cı ildə gəlmişəm, 17 yaşında. 49-cu il idi. Böyük şairimiz Səməd Vurğun radioya gələr. Sizdə bir diktor var, cavan, Aydın Qaradağlı. O düyün işləyir. Səməd Vurğun əlindəki poemanı mənə verib, abala, get bunu oxu, halım yoxdur, dedi. Oxudum, qutarıb çıxanda şair mehriban baxışları ilə razılığını bildirdi. Sevincim yerə göyə sığmırdı. Axı, birinci dəfə idi ki, Səməd Vurğunun şeirini oxuyurdum. Özü də şairin özünün yanında. ...1949-cu ildə Moskvada
SSRİ xalq artisti Olga Vasilyevna Vysotskaya'nın rəhbərliyi etdiyi kurslarda sənət ustalığını təkmilləşdirdi. Aydın Qaradağlı ilə birgə təhsil aldığım günlərin xatirəsi. Bakılı dostuma Moskvadan xatirə olaraq. Aydın Qaradağlı 1951-55-ci illərdə Sovet ordusu sıralarında xidmət etmişdir. Danışır Azərbaycan Sovet Sosialist Respublikasının paytaxtı Bakı. Hərbi xidmətdən sonra Bakı radiosunda sənətini davam etdirir. Burada tale onu dahi dramaturq Cəfər Cabbarlının qardaşı qızı, gənc diktorumuz Gültəkin Cabbarlı ilə qarşılaşdırır. Gəldi xəyalıma şirin gülüşün, yağışdan islanmış soyuq əllərin. Baharı düşündüm, lakin nedənsə yadıma sən düşdün. Bir də şəfəklər verdi çöl quşları yenə səs-səsə, gəl deyə çağırdı məni üfüqlər. Ha getdin. Tanrının xoş bəxşişi 1955-ci ildə yeni xoşbəxt ailə ocağının yaranmasına rəvac verir. Mən səni keçən il payız görmüşdüm maşınla pambıq yığanda. Saçında yağışın damcısı tək-tək, başının üstündə göylərin çətri. Çıxdın qabağıma gülümsəyərək, səsində günəşli çöllərin ətri. İlk övladlarının adını xanım qoydular. Sonra iki böyük sənətkarın adını özündə ehtiva edən və sənət talelərini yaşadacaq Aygüllə sevindilər. Daha sonra Vüqar dünyaya gəldi. Torpağı şumladın, səptin toxum, dən, dedin, qoy bol olsun ellərin barı, elə qızsan, sənə bir nəğmə yox, mən gərək bağışlayam bütün bahar. Nə qədər ki mən sağam, anam da sağdır mənim, səsi də nəfəsimdə yaşayacaqdır mənim. Yaşayacaq qəmimdə, pərişan gülüşümdə, bir sözünü yad edib qırılan gülüşümdə. Onun südündən əmdim mən şairlik təbimi, həyatımı, ömrümü, ilhamımı, qəlbimi bir mayağa döndərən, bir məşələ döndərən anam oldu. Anamdır mənə hər şeyi verən, o mənim məbədimdir, ölməzdir, əbədidir. Heç ölər mi söyləyin, sual verin cihana, şəhriyarı yetirən şir ürəkli bir ana. O sevgidən yoğrulmuş yanar, qaynar bir ürək, hara getsəm, köksümdə mənimlə bir gedəcək. Heydər baba, gəldim səni yoxluyam, bir də yatam qucağımda yuxluyam. Ömrü qovam, bəlkə burada haqlıyam. Uşaqlığa deyən bizə gəlsün bir, aydın günlər ağlar üzə gülsün bir. Heydər baba, çəkdün məni gətirdün, yurdumuza yuvamıza yetirdün. Yusifivi uşaq kən itirdin,
Qoca Yaqub itmişsən də tapıbsan, qovalayıb qurd ağzından qapıbsan. Burada düşən kərvan çatıb köçübdi, ayrılığın şərbətini içibdi, ömrümüzün köçü burdan köçübdi, köçüb gedib gedər gəlməz yollara, tozu qonub budaşlara, kollara. Burada şirin xatirələr yatıbdır, daşları ilə başı başa çatıbdır, aşnalığın daşın bizdən atıbdır, mən baxanda qovzanırlar, baxırlar, bir də yatıb yandırırlar, yaxırlar. Gedənlərin yeri burada görünür, xanım nənəm ah kəfənə bürünür, dalımcadır, hara gedim sürünür, bala gəldin, niyə belə gec gəldin, səbrim səndən güləşdi, sən güc gəldin. Qəbiləmiz burada qurub ocağı, indi olmuş qurt quşların yatağı, gün batanda sönər bütün çırağı, və bəldətün leysə ləhə ənüsü, illəl yafirəvə illə isu. Ruzigarın dəyirmanı fırlanır, məxluq onun dişlərinə tullanır. Bax ki, bəşər yenə necə allanır, həmişəlik şadlıq umur özünə, qəbri görür, toz qondurmur üzünə. Köhnələrin sürsümüyü dartılıb, qurtulanın çulçuxası yırtılıb, Molla İbrahim lap əriyib qurtulub, Şeyx Əl-İslam səhman qalıb qıvraqdır, Novruzəli qaçaq keçib qoçaqdır. Ahıların yetmiş kəfən çürüdüb, cahılları dünya qəmi giridib, qız gəlinlər ətcanların əridib, rəxşəndənin nəvə tutub əlini, nənə qızın kürəkəni, gəlini. Bu damlarda çoxlu cızıq atmışam, uşaqların aşıqların udmuşam, qurğuşunu saqqa salıb satmışam. Uşaq necə heç zadınan şad olar, indi bizim qəmi tutmur dünyalar. Bu tövlədə sarı inək doğardı, xanım nənəm inəkləri sağardı, ana iyisi dam davardan yağardı, mən buzovu qucaqlardım, qaçmasın, yerdi bax, bayda dolsun, daşmasın. Qardaşım aydın, şaxtada donan, itmiş oğulları ollu nəfəsinlə isitdiyin üçün çox sağ ol. Düzgün nitq vərdişlərinə yiyələnmək üçün, ana dilinin qanun qaydalarını hər tərəfli öyrənmək, bədii söz ustalarının, diktorların çıxışlarını müntəzəm surətdə dinləmək lazımdır. Professor Mehdi Məmmədov, Aydın Qaradağlı, Hökümə Qurbanova və bir çox başqalarının çıxışlarını böyük maraq və ürək çırpıntıları ilə dinləyirik. Hekayətin təsir qüvvəsi o qədər böyükdür ki, onu dinlədiyicə adamı həyəcan bürüyür. Gərginləşirsən və sızlayırsan, sanki bir anlığa adam öz gözləri ilə hadisələri seyr edir. Salam, mənim həmişə yadda qalan, heç zaman unuda bilməyəcəyim əziz bacım Gültəkin. Salam, yaradıcılar, Cabbarlılar ailəsi. Mən sizin səsinizdə Azərbaycan xalqının musiqisinə xas olan ən təsirli bir melodiya duyuram. O səsdə ən gözəl şeir nəfəsi, təbiət lövhəsi duyuram. Hörmətli diktor, sizin adınız da mənə olduqca xoş təsir bağışlayır. Aydın Qaradağlı. Bu ad necə də dolğun, məzmunlu, əzəmətli və böyükdür. Yaşa Azərbaycan xalqının mərd oğlu.
Azərbaycan Radiosunun Qızıl Fondunda Aydın Qaradağlının rejissor olduğu verilişlər də qorulub saxlanılır. Bunlar Alberto Moravia, Modigliani, Van Gogh, məşhur fransız müğənnisi Edith Piaf və başqaları haqqında quruluş verdiyi radio tamaşaların istehsalat prosesindən Aydın Qaradağlının qeydləridir. Je sais comment scier tous ces barreaux qui sont là en guise de rideau. Je sais comment faire sauter les verrous entre la liberté et nous. Je sais comment faire tomber en poussière ce mur énorme d'énormes pierres. Je sais comment sortir de ce cachot fermé comme l'est un tombeau. Je sais comment revoir des fleurs sous un ciel bleu. Je sais comment avoir le cœur libre et heureux. Tu ne dis rien, mon ami, mais tu as au fond des yeux plus de rêve que d'envie pour voir ce coin de ciel bleu. Mənə görə dünyada ən gözəl sənət diktorluqdur. Mənə görə dünyada ən gözəl səs atamın səsi idi. Heyf mən gözəl səs sarıdan atama çəkməmişəm. Yoxsa yaşadardım atamın sənətini. Sağlıq olsun, hələ məktəbliyəm. Adını ləyaqətlə yaşadacağım. Je sais comment faire tourner sur ses gonds la porte d'enfer de la prison. Je sais comment faire voler en éclat les boulets qui gênent nos pas. Je sais comment briser de nos mains nues toutes ces entraves sans être vues. Je sais comment sortir de ce cachot sans risquer d'y laisser. Eğer mehşer günü ben görmesem ol Hakk-ı Teala'nı, İnan ki yandırar ahim behişt adlı o yuhbani. O mestane gözünle kafere dönmüş saçım billah, çıkardar baştan ahır ki hevai dini dünyani. Eğer atsan üzünden sen inamın perdesin bir gün, inan ki yandırar vehdet odu dünyada her yani. Qiyamət başlayar ol dəm ki sərvi qamətin nagah, qədəm qoysa xəcil etsə behişdə qəddi zibani. Nə vaxt ki pərdələr qalxıb bütün batin əyan oldu, pərişan zülfünə bənzər behiştin huri qılmani. Qapımda sail olmuşlar bir ali himmətə çatmış, bəyənmirlər təkəbbürdən o təxti tacı kəsrani. Gözüm olmaz gözəllərdə mənə bir an nəzər qılsa, əgər bu mülk mənanın təri yüzlü o sultani. Münəvvər qəlbli insanın gözündə tar olur dünya, salamda yada məcnun tək xəyali zülf-i leylani. Neymi qüdrətinle sen bu nefsin tilsimin sındır. O Musa'da ne möcüz var sala heyrete insani. Thank you.
İnanmıram onun yoxluğuna. Mənə yuxu kimi görünür. Hər gün, hər dəqiqə, hər an qulağımız səsdə, gözümüz yoldadır. Bəzən evdə tək qalanda çağırır məni. Mənimlə danışır. Səsi qulaqlarımdan getməyib. Bu səsin oduna yanır, soyuğuna donuram. Tilsimliyəm elə bil. Aydın səsi evdə, işdə, hətta küçədə çağırır məni. Əbədiyyətə, ucalığa, bir də onun sənətini ucaltmağa çağırır. Yaxşı ki, qızıl fondumuzda onun səsi saxlanılır. Təsəllim bircə onadır. Aydın yaxşı insan, ata, həm də gözəl sənətkar idi. Mən ondan öyrəndim sənətin incəliklərini. Onu özümə ustad saydım. Qalan həyatımı yalnız Aydın üçün yaşayıram. O həmişə bizimlədir. Mənimlə. Qızlarım Xanım, Aygül, oğlum Vüqar. Aydın. Gültekin.